Milli Şuranın prezidentliyə namizədi Rüstəm İbrahimbəyov Bakıya gəlməyə qorxur. Çünki həbs olunacağından ehtiyat edir. Lakin onun həbs ediləcəyi barədə heç bir instansiyadan açıqlama verilməyib. Media Forum saytının sorğusuna cavab olaraq Vergilər Nazirliyindən bildirilib ki, Azərbaycan Kinematografçılar İttifaqında Lalə Əfəndiyevadan başqa heç kim cinayət məsuliyyətinə cəlb edilməyib. Media Forum saytının İstintaq Azərbaycan Kinematografçılar İttifaqının rəhbəri Rüstəm İbrahimbəyovun iş üzrə ifadəsini almağa cəhd göstəribmi, ona hansısa ittihamlar irəli sürülübmü sualına Vergilər Nazirliyindən verilən cavab belə olub. Azərbaycan Kinematografçılar İttifaqının rəhbəri Rüstəm İbrahimbəyov iş üzrə ifadəsi alınması üçün istintaqa dəvət edilməyib. Ona qarşı heç bir ittiham irəli sürülməyib. Bəzi müxalifət liderləri isə deyir ki, İbrahimbəyovun həbs olunmaq fobiyası Milli Şuranın məğlubiyyətini şərtləndirəcək. Rüstəm İbrahimbəyovun Azərbaycana qayıtmamasının səbəbləri də demək olar ki, bəhanədən başqa bir şey deyil. Nə onun ikili vətəndaşı Azərbaycanlığa qayıtmağa mane olur, nə burada olub ikili vətəndaşlığından imtina etməsi prosesinə mane ola bilərdi. Görünür, Rüstəm İbrahimbəyovun Azərbaycana qayıtmaması əslində baxsan Milli Şuranın bu seçkilərdə xalqa verdiyi vədləri yerinə yetirə bilməyəcəyi ilə bağlı, əndişələri ilə bağlıdır. Prezidentliyə namizədin üzərində tam olaraq siyasətini qurulan bir şəxsin Azərbaycana gəlməməsi və bunu həbs və yaxud ölüm təhlükəsi ilə izah etməsi, hərçənd ki, belə təhlükələri mən sezmirəm. Və bu fobiya şəraitində yaşayan bu prezidentliyə namizədin üzərində dayanılması Milli Şuranın növbəti mərhələdə məğlubiyyətini şərtləndirəcək amillər sırasında bəlkə də öndə duracaq. ADP sədrinin fikrincə, Rüstəm İbrahimbəyov ölkəyə gəlmək istəməməsinin məsuliyyətini Milli Şuranın üzərinə qoymaq istəyir. Bəlkə də tutaq ki, Milli Şuranın ümumi yığıncağı olsaydı, ümumi yığıncağı Rüstəm İbrahimbəyov gəlməsi ilə bağlı qərar qəbul edirdi. Qabaqcadan elə adamlar seçilib Tiflisə göndərilmişdi ki, onların böyük çoxluğu Rüstəm İbrahimbəyovun arzusuna uyğun olaraq onun Azərbaycanın qayıdışının əleyhinə çıxış eləsin. Belə də oldu. Faktiki olaraq Rüstəm İbrahimbəyov özü Azərbaycana gəlmək istəmir və ya qorxur və ya da istəmir. Amma bunun məsuliyyətini artıq Milli Şuranın üzərinə yıxır ki, qərarı Milli Şura verdi. Sərdar Cəlaloğlu deyir ki, Rüstəm İbrahimbəyovun ortaya qoyduğu iddialarla davranışlar arasında çoxlu ziddiyyət var. Bunun özü də göstərir ki, Milli Şura oyundur. Əks halda, özünü ciddi sayan bu qurumun vahid namizədi kimi seçkiyə qatılan şəxs əvvəlcədən bütün prosesləri təhlil etməli idi. Hər halda Rüstəm İbrahimbəyov bilməmiş deyirdi ki, Rusiya vətəndaşlığından imtina üçün 4 instansiyadan keçmək və 4 aydan 8 ayadək vaxt sərf etmək lazımdır. Bəyəm Rüstəm İbrahimbəyov prezidentliyə namizədi irəli sürülməmişdən qabaq bilmirdi ki, onun ikili vətəndaşlığı və Azərbaycan konstitusiyasına görə bu onun qeydiyyatına mane olacaq. Və yaxud da indi Rüstəm İbrahimbəyov Rusiya dövləti qarşısında öhdəliklərindən danışmır. Əgər o Rusiyada hansısa bir biznes fəaliyyəti varsa, orada vergi verir. Və yaxud da Amerikada deyir, mən uzun müddət Amerikada yaşayıram, ilin çoxunu Amerikada yaşayıram, orada hansısa kino işləri ilə məşğuldur, bizneslə məşğuldur. Həmin biznesinə Amerika dövlətinə vergi verirsə, bunlar hamısı onun qanuni şəkildə prezident kimi namizədin qeydə almasına əngəldir. ADP sədri hesab edir ki, vahid namizədin ölkəyə qayıdışının özü bir problemdir. O ki, qaldı onun seçkidə iştirakı. Milli Şuranın isə bu problemi həll etmək gücü və potensialı yoxdur. Məhz ona görə də bu qurum iflasa uğrayır. Zümrüd İbrahimova, Gülşanə Mustafayeva, Elvin Hacəliyev, Yurt Xəbər.